Salam, kanal 13 efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Şuşada ilk istehsalat müəssisəsi fəaliyyətə başlayıb. İqtisadiyyat Nazirliyindən verilən məlumata görə Sumqayıt Çörək Açıq Səhmdar Cəmiyyətinin Nazirliyin dəstəyi ilə mədəniyyətin beşiyi olan Şuşada ilk istehsalat müəssisəsi çörək istehsalı sahəsi açılıb. 20 gün ərzində təşkil edilmiş müəssisə gündəlik olaraq da 5000 ədəd çörək istehsal edir. İstehsal sahəsində 10 nəfər işlə təmin olunub. Müəssisə bölgədə xidmət aparan əskər və zabitlərimizi çörəklə təmin edir. Fasiləsiz işin təşkili məqsədi ilə müəssisə fərdi generatorla, su sistemi ilə təmin olunub. Tələbatın artacağı təqdirdə istehsalın həcminin və məhsul çeşidinin artırılması, yeni iş yerlərinin açılması nəzərdə tutulur. Gələn ilin yay aylarından başlayaraq insanların Şuşaya köçürülməsi baş verə bilər. Bu barədə Azərbaycanın işğal olunmuş ərazilərdəki tarix və mədəniyyət abidələrinin müdafiə təşkilatı İctimai Birliyin sədri Faiq İsmayılov məlumat verib. Onun sözlərinə görə hazırda Şuşanın tam su təchizatı ilə bağlı az iş qalıb. Bu istiqamətdə işlər yekunlaşdırılır, generatorlar vasitəsilə bütün şəhər işıqlandırılır. Faiq İsmayılovun fikrincə, şəhərdə qəzalı vəziyyətə düşmüş 3-5 mərtəbəli binalar tez bir zamanda təmir olunacaq və insanlar tezliklə Şuşaya köçürüləcək. 2021-ci ilin dövlət büdcəsindən işğaldan azad olunmuş ərazilərə böyük qayıdışın təmin edilməsi üçün ayrılan vəsait açıqlanıb. Maliyyə Nazirliyindən bildirilib ki, işğaldan azad olunmuş ərazilərə böyük qayıdışın təmin edilməsi üçün şəhər və kəndlərin bərpası və yenidən qurulması, həmin ərazilərdə müasir infrastrukturların yaradılması, elektrik enerjisi, təbii qaz, su, rabitə, yol, təhsil, səhiyyə, mədəniyyət, mənzil, kommunal və digər zəruri infrastrukturların və mədəni tarix abidələrin bərpası və yenidən qurulması, yaşayış evlərinin tikinməsi və s. məqsədlə 2021-ci ilin dövlət büdcəsindən 2,2 milyard manat vəsaitin ayrılması nəzərdə tutulub. Əlavə edilib ki, Ermənistanın hərbi işğalı nəticəsində ölkə iqtisadiyyatına ciddi ziyan vurulub, sosial-iqtisadi obyektlər məhv edilib və Azərbaycan xalqının bir çox tarixi maddi mədəniyyət abidələri dağıdılıb. İkinci Qarabağ müharibəsində itkin düşən erməni əskərlərin valideynləri paytaxt Yerevanda yenidən aksiya keçiriblər. Övladı barədə heç bir məlumat ala bilməyən bir ananın aksiyadakı çıxışı diqqətləri özünə cəlb edib, o, jurnalistləri Azərbaycana təslim olacağını deyib. Stat, bəs bilmirdiniz ki, Azərbaycanlı əskərlərin meyitlərini traktor ilə quyuya atarkən sizinlə də eyni cür davrana bilərlər. Kiv, bu məsələdə siz də günahkarsınız. İndi isə Azərbaycanlar deyirlər ki, necə basırıbsınızsa, eləcə də bir-bir çıxar və yalnız bundan sonra mən sənə əsirləri və əskərlərin meyitlərini qaytaracaq. Görün, Azərbaycanlar necə tələbkardılar. Onlar övladlarının meyidlərini axtaranları traktorçunu tapıb həmin yeri qazmağa məcbur ediblər. Bax, ölkə belə olmalıdır. Mən gedib Azərbaycana təslim olacam. Azərbaycanlar mənə toxunmayacaq. Siz isə mənim Azərbaycana necə təslim olmağımı dünya üçün çəkməlisiniz. Çəkməyə gəlməsəniz demək, siz də satqınsınız. Dünən Paşinyana görüşdə dedim ki, bugün Azərbaycana təslim olacam. Mənim qərarımı o da bilir. O, bugün cavab verməlidir. Statın sonu. Övladını itirmiş ananın sözlərinə görə erməni analarına yalnız Azərbaycan prezidenti İlham Əliyev kömək edə bilər. Stat, mən necə edim ki, mənim səsimi İlham Əliyev eşitsin. Əgər o, mənim səsimi eşitsə, əlimdən tutub deyəcək ki, gəl birlikdə oğlunu tapaq. Mən buna əminəm. Əgər sizin imkanınız varsa, İlham Əliyev və övladlarımızı tapmaq üçün bizə təyyarə göndərməsini çatdırın. Əgər o bu xəbəri eşitsə, mütləq yardım edəcək. Buna əmin olun. Bizə ondan başqa heç kəs kömək edə bilməz. Statın sonu. Ermənistanın baş naziri Nikol Paşinyan sakinlərin etirazı səbəbindən Süniq vilayətinə səfərini yarıda dayandırmağa məcbur olub. Ermənistan kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə bugün hökumət başçısının bölgənin Qorus və Qafan şəhərlərinə getməsi planlaşdırılırdı, lakin Nikol Paşinyan həmin şəhərlərə gedə bilməyəcəyini deyib.
Hökumət başçısı vurğulayıb ki, adı çəkilən şəhərlərə gedən yol sakinlər tərəfindən bağlandığına görə səfər baş tutmayıb. Nazir hazırda Sisandadır. Qeyd edək ki, məlumata görə o, vilayətin Sisan şəhərinə helikopterlə gəlib. Xatırladaq ki, Süynik vilayətinin sakinləri Nikol Paşinyanı bölgəyə buraxmamaq üçün yolu bağlayıblar. Sakinləri etiraza səsləyən bölgənin Gorus şəhərinin meri Aruş Aruşinyan artıq hüquq mühafizə orqanları tərəfindən saxlanılıb, ona qarşı cinayət işlərinin açıldığı deyilir. Bugün Rusiya Prezidenti Vladimir Putinin sədirliyi ilə kollegiya iclası keçirilib. İclasda çıxış edilən Rusiya Müdafiə Naziri Ordu Generalı Sergey Şoygu Prezidentə Qarabağda gördükləri işlərlə bağlı hesabat verib. Onun sözlərinə görə, qısa müddət ərzində Rusiya qoşunları təyin olunmuş rayonlarda yerləşdiriliblər və 23 müşahidə postunda öz vəzifələrinin icrasına başlayıblar. Nazir qeyd edib ki, dinç sakinlər tam təhlükəsiz şəraitdə yaşadıqları rayonlara qaytarılıb və evlərini bərpa edirlər. Onlara Rusiya hərbiçiləri kömək edib. Noyabrın 14-dən Rusiyalı sürhməramlılar 42.000-dən çox qaçqının qayıtmasını təmin edib. Dağlı Qarabağ ərazisinin minalardan təmizlənməsində yaxından iştirak edib. İmumilikdə 6.000-dən çox partlayıcı predmet zərərsizləşdirilib. Rusiyalı sürhməramların yerləşdirilməsi üçün isə Xankəndində 330 nəfərlik 2 müasir modul tipli şəhərcik qurulub. Gələn il aprelin 1-i tarixinə qədərsə 32 şəhərciyin qurulacağını deyib. 2021-ci ildə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti üçün dövlət büdcəsindən 10 milyon manat vəsaitin ayrılması nəzərdə tutulur. Məlumata görə bu məbləğ Naxçıvan Muxtar Respublikasına edilən aviareyslərə görə yaranmış zərərin ödənilməsinə sərf ediləcək. Xatırladaq ki, Azərbaycanda nəqliyyat və rabitə xərcləri üçün 2021-ci il dövlət büdcəsindən 208,7 milyon manat vəsait proqnozlaşdırılıb. Rusiya koronavirusun mutasiyaya uğramış yeni variantının yayılmasına görə Böyük Britaniya ilə hava əlaqəsini kəsib. Bu barədə məlumatı Rusiyanın operativ qərargahı yayıb. Bildirilib ki, qərar dekabrın 22-si gecə yarısı qüvvəyə minəcək. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı koronavirusun yeni variantını sentyabrda Britaniyada aşkarladığını açıqlamışdı. Daha sonra bu Danimarka, Niderland, Avstraliyada, Cənubi Afrika Respublikasında və İtaliyada qeydə alınıb. Mutasiyanın Böyük Britaniyada yarandığı və ya ora sonradan gətirildiyi barədə məlumat yoxdur. Həmçinin hazırlanmış yeni vaksinlərin bu cür mutasiyaya qarşı effektiv olub-olmayacağı da hələ ki məlum deyil. Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı hazırda Londonda yaşayan Zamirə Hacıyeva 22 milyon funt sterlinq dəyərində olan əmlakını itirə bilər. The Guardian xəbər verir ki, Britaniya Ali Məhkəməsi bugün Zamirə Hacıyevanın bu qədər pulu necə əldə etməsini açıqlamağı tələb edən Milli Cinayət Agentliyi tərəfindən ona qarşı açılan cinayət işinə qarşı apellyasiya şikayətini rədd edib. Xatırladaq ki, daha öncə apellyasiya məhkəməsi 2018-ci ildə çıxarılmış qərarın ləğvi ilə bağlı verilmiş apellyasiya şikayətini də ləğv etmişdi. Milli Cinayət Agentliyinin nəzdindəki Milli İqtisadi Cinayət Mərkəzinin direktoru Grim Bigger bildirir ki, artıq Zamirə Hacıyevanın qərardan apellyasiyaya şikayəti verməsi üçün yol yoxdur. Artıq ondan bu əmlak ilə əlaqəli axtardığımız məlumatları təqdim etməsi tələb olunacaq deyə o bildirib. Məhkəmə tələbini yerinə yetirmədiyi təqdirdə Britaniyanın Milli Cinayət Agentliyi Londonun mərkəzindəki evi və 11 milyon funt sterlinq dəyərində olan golf sahəsi də daxil olmaqla onun 22 milyon funt sterlinq dəyərində olan əmlakına əl qoya biləcək. Xatırladaq ki, Böyük Britaniyada 2017-ci ildə qəbul edilmiş kriminal maliyyələşdirmə haqda qanun əsasən Britaniyanın Milli Cinayət Agentliyi mənbəyi aydın olmayan sərvət haqda sorğu göndərmək hüququna malikdir. Eyni zamanda 50 min funt sterlinqdən artıq gəlir əldə edilməsinə dair aydın izahın olmadığı təqdirdə aktivlər dondurula bilər. Zamirə Hacıyeva çirkli pulların yuyulmasında günahlandırılır.
Dekabrın 20-sində gecə saat 23 radələrində paytaxtın Yasamal rayonu Kənar Dairəvi küçəsi ev 28-də yaşayan 1991-ci il təvəllüdlü Nigar Cəfərova 2 az yaşlı evladı ilə bir yerdə intihar edib. Bu barədə məlumatı Yasamal rayon prokurorluğu yayıb. İlkin araşdırmalarla müəyyən edilib ki, Nigar Cəfərova həmin gün gecə saat 23 radələrində az yaşlı evladları 2017-ci il təvəllüdlü Hüseyin Cəfərov və 2019-cu il təvəllüdlü Oqtay Cəfərova yaşadıkları binanın 4-cü mərtəbəsində olan mənzilin yataq otağındakı pəncərədən qısa zaman ardıcıllığı ilə yerə atıb, daha sonra isə özünü də həmin yerdən atmışdır. Nigar Cəfərova və evladları hadisə yerinə gələn şəxslər tərəfindən xəstəxanaya aparılaraq həkimlərin müdaxiləsi nəticəsində sağ qalıblar. İlkin məlumata görə hər üçü kəllə beyin travması alıblar, sınıq, çıxıqları və ya digər xəsarətləri yoxdur. Qadın istintaqa ilkin ifadəsini bildirib ki, əri Cavid Cəfərov narkoman və az yaşlı oğlanlarını da narkotikə öyrəşdirmək istəyir. O deyib ki, ərinin bu hərəkətlərinə görə övladlarının narkotikə qurşanmaması üçün onları və özünü öldürmək qərarına gəlib. Qadının əri Cavid Cəfərov artıq saxlanılıb və araşdırma aparılır. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.